Vətəndaşlara tibbi göndərişin verilməsi qaydasında dəyişiklik edilib. Bunu İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev qurumun hesabatını təqdim edərkən deyib. Agentlik sədri bildirib ki, əsas dəyişiklik vətəndaşların vaxt, maliyyə vəsaitini itirmədən öz yaşadığı inzibati ərazi daxilində dövlət və ya özəl tibb müəssisəsində xidmətdən yararlanmasını təmin etməkdir. Yeni qaydaya görə isə artıq deməli əgər vətəndaş hər hansı bir səbəbdən dövlət müəssisələrində xidmət ala bilmirsə, həmin təbin ərazisində yerləşən özəl tibb müəssisəsinə də artıq göndəriş ala bilir. Zaur Əliyev bildirib ki, gələn il onkoloji xəstələrin müalicəsinin tibbi xidmətlərə qarşılanması ilə bağlı yenilik olacaq. İcbari tibbi siğorta ilə qarşılanan dərman vasitələrinin siyahısı da hazırlanacaq. Birinci ildə biz ürək-damar sistemi xəstəliklərini, dərman təminatını nəzərdə tuturuq. Yəni bu ambulator şəraitdə, ikinci ildə həzm sistemi xəstəliklərini və üçüncü ildə isə tənəffüs sistemi xəstəlikləri üçün dərman vasitələrinin vətəndaşlara təmin olunması. Bu necə bu proses işləyəcək? Vətəndaş apteka yaxınlaşaraq o dərmanları ala biləcək və icbari tibbi siğorta həmin vətəndaşın əvəzinə apteka ödənişi həyata keçirdəcək. Agentlik sədri son dövrlərdə xəstəxanalardakı sıxlıqdan danışıb. Bu sıxlıqlar zamanı vətəndaşlar uzun müddət növbədə gözləməklə bağlı narazılıq edir. Bu halları aradan qaldırmaq üçün randevu sistemi tətbiq edilir. Bu sistem özünü doğrularsa, ölkə üzrə də tətbiq ediləcək. Bunun da ki, həll yolu olaraq biz randevu sistemini bir sistem olaraq bir düşündük ki, olar. Biz deməli pilot olaraq dediyim kimi bir yeni klinika və Abşeron rayon mərkəzi xəstəxanasında. Bu iki xəstəxanada biz 18 dekabrdan başlayırıq. Əgər bu sistem tam tətbiq olunarsa bütün ölkə üzrə, düşünürəm ki, bu kifayət qədər vətəndaşların o narazılığını aradan qaldıracaq. Cəbrayıl və Qubadlıda modul tipli xəstəxanalar quraşdırılacaq. Zaur Əliyevin sözlərinə görə Şuşa, Zəngilan, Laçın, Ağdam və Hadrutda bu tip xəstəxanalar artıq quraşdırılıb. Ruzana Kərimli, Cabbar Qaryağdıoğlu, Kənan Qafar, Xəzər Xəbər.